Əziz izləyicilər, Suraxanı rayonu Səttar Bəhluzadə küçəsində yaşayış binasında gördüyünüz kimi belə bir problemli vəziyyət yaranıb. Vəziyyət nədən ibarətdir? Beləliklə, operatorumuz Rəhmət olmasa yaxınlaşsın. Dəhlizə daxil olarkən, bax belə bir kanalizasiyanın daşması nəticəsində binanın dəhlizi belə bir bərbad bir vəziyyətə düşüb. Yəni, gördüyünüz kimi suyla dolub bura. Kanalizasiya suyudur. Təbii ki, bunun qoxusundan heç dəhlizə girmək mümkün deyil və vətəndaşlar da, sakinlər də, şahidlərin bildirirlər ki, bir neçə quruma müraciət etsək də gəlib tədbir görən olmayıb bu günə kimi. Qurbanova Maya, əskər qızı, bu deməli Zahid Əliyev küçəsi 3 ada yaşayırıq. Biabırçılıqdır burada, deməli içəri girmək mümkün deyil, içəri evə getməyə. Kanalizasiya partlayıb, torba. O torbadan bütün üzr istəyirəm, nəcis, ondan sonra bütün hər şey yığılıb ora. Özünüz də görəcəksiniz çəkilişdən ki, nə vəziyyətdədir. Buna bir əncam çəkməyə lazımdır ki, bu belə bir şey burada təşkil olunsun, bura düzəlsin. Yoxsa mümkün deyil getmək, gəzmək. Adicə bir şey olsa yıxılıb, ora biabırçılıq yıxılmaq olar ora. Yaxşı, aidiyyatı qurumlara müraciət eləmişsiniz bu məsələ ilə bağlı? Bəli. Hara müraciət eləmişsiniz? İcra hakimiyyətinə. Tək icra hakimiyyətinə müraciətiniz olur? Dünən də, sabah da belə bir belə fikrə gəldik ki, sabah da ərzə ilə yenə də müraciət eləyək. Çünki belə, bilirsiniz, miçək əlindən mümkün deyil evə girmək. Bu xəstəlikdir, infeksiyadır. Bura bir əncam çəkilsin. Uşaqlar var burada. Adi bir şeydən ayağı sürüşüb yıxıla bilər ora. Əncam çəkin, xahiş eləyirik. Quliyeva Nəcimə. Oktyabr ayının 5-dən biz şikayətimizi eləmişik. Evimiz dolur suna. Həyətə girmək olmur. Uşaq var, böyük var, xəstə var. Bir əncam qılsınlar bura. Şikayət eləyirik. Əsas da baxmayan kanalizasiya idarəsidir. Şikayəti hara bildirmişsiniz? Birinci icra hakimiyyətinə. İcra hakimiyyəti göndərib. Gəlib baxıb, kanalizasiya idarəsi çıxıb gedib. Təxmini nə vaxt müraciət eləmişsiniz? Oktyabr 5-i. Oktyabr 5-i. Durur evdə. Cavabı gəlib. Oktyabr 5-dən belədir. Oktyabr 5-dən heç bir tədbir görülməyib. Görünməyib, gəlib baxıb gediblər heç nə. Sözüm bıracaq. Ancaq xahiş edirəm tədbir görsünlər, həyət bazar basırsın. Я живу здесь с 1972 года, вот такого безобразия у нас здесь никогда не было. Талалайка Наталья Ивановна, 1972 года, уроженка города Баку. Да, сейчас я пенсионерка. Вот посмотрите, у нас ни дверей нету парадной, у нас ничего нету. Еще вот это у нас случилось, целых 1,5 месяца мы уже мучимся с этой трубой. 3 раза ижеря ходили в коммунальные. Они вызывают оттуда, Сюида России приходят, там копали все и ушли. Все видели. Даже ижеря был, я не знаю, заместитель, кто, он сам лично видел. Вот такое безобразие у нас. И все, и тишина. И мы вот мучаемся. Что нам делать? Я говорю, куда нам обращаться? Уже даже сказали, мы напишем Мехрибан Алиевой в сайт. А больше у нас выхода нету. Ну так нельзя же. Мы же люди, у нас дети, старые люди. Мы все пенсионеры здесь. Я не знаю, уже пол скоро свалится. Мы ходим, крысы вот такие вечером. И утром выбегают. Вот такие крысы бегают здесь. Это кошмар какой-то. Помогите нам, пожалуйста, помогите. Будем очень благодарны вам. Помогите. Спасибо вам. Və eyni ərazidə gördüyünüz kimi kanalizasiya lükunun üstü bax belə açıq şəkildədir. Bu da ki, burada yaşayan sakinlər üçün təhlükədir. Bunun körpəsi var, yaşlısı var. Təbii ki, buradan gediş-gəliş edərkən ora düşüb zədələnə bilərlər. Aidiyyatı qurumlar bu məsələyə niyə göz yumurlar, niyə gəlib tədbir görmürlər? Çox maraqlıdır.
Hörmətli izləyicilər, burada belə bir məqamda var. Küçənin adı Səttar Bəhlulzadə küçəsidir. Lakin sakin bildirir ki, sənəddə, yəni sənədin üzərində Zahid Əliyev olaraq qeyd olunur. İndi dəqiq bilinmir bu küçənin adı Zahid Əliyevdir, yoxsa Səttar Bəhlulzadədir.